Qarabağdakı ermənilərin müqəddəratı baxımından zaman-zaman beynəlxalq mexanizmlərin işə düşməli olduğunu vurğuluyor Ermənistan tərəfi. Nikol Paşinyan da əslində daha çox bu tezis üzərindən gedir və Azərbaycan prezidenti də deyib ki, həmin vətəndaşlar Azərbaycan vətəndaşı kimi yaşaya bilərlər, amma digər bütün hallar istisna edilir. Yəni başqa bir alternativ olmayacaq buna. Bu məsələdə Azərbaycan və Ermənistan necə razılığa gələ bilər? Status məsələsi və həmçinin də orada yaşayan erməni əhalisinin öz müqəddəratını təyin etmə hüququndan danışırsa, bunu bir mərhələli şəkildə biraz izah edək ki, 75-ci il Helsinki hökmü aktı və yaxud da ki, BMT-nin prinsiplər bəyannaməsinə əsasən, beynəlxalq hüququn 10 əsas prinsipindən biri də xalqların öz müqəddəratını təyin etmə hüququdur. Ancaq hər bir xalqa bir dəfə bu hüquq verilir, erməni xalqına bir dəfə bu hüquq verilib. Azərbaycan hökuməti həmçinin ictimaiyyət tərəfindən kifayət qədər erməni tərəfə, yəni Qarabağda yaşayan ermənilərə bu açıq şəkildə izah olunub ki, Azərbaycan qanunları və yaxud da ki, Azərbaycan bayrağı altında yaşayan erməni əsilli insanlar Azərbaycan vətəndaşlığını qəbul edir. Həmçinin də Azərbaycan ərazisində yaşayan digər etnik azlıqlar və yaxud da ki, müəyyən bir çox millətliyik biz, millətlər çərçivəsində onların hamısına bərabər hüquqlar verilir. Bunu istəməyən şəxs öz vətəninə, Ermənistana dönə bilər. Bu birinci mərhələmiz. İkinci məsələ bundan ibarətdir ki, əgər sülh müqaviləsi imzalanarsa və sülh müqaviləsindən doğan şərtlər əsasında Qarabağ Azərbaycan ərazisi də artıq onsuz da biz bilirik, amma bunun beynəlxalq ictimaiyyət tərəfindən, orada yaşayan əhali tərəfindən müəyyən bir, belə deyək, Azərbaycan üçün müəyyən bir hədələr törədə biləcək bir motivasiya ola bilər və yaxud da ki, hər hansı bir yeni nağıllar meydana gələ bilər. Bunların qarşısını almaq üçün Azərbaycan hökuməti kifayət qədər addımlar irəli sürür. Hər hansı bir statusdan söhbət gedə bilməz. Bildiyimiz kimi status məsələsində iki tərəfli bir qəbul edə bilərik. Beynəlxalq ictimaiyyət 30 il ərzində Qarabağ məsələsinin status quo-nun saxlanması ilə qəbul edirdi. Amma biz yeni dövrdə orada yaşayan insanların statusu ilə bağlı, yəni ermənilərin statusu ilə bağlı müəyyən bir yeni reallığı meydana gətirdik. Bu reallıq nədən ibarət idi? Əgər danışıqlar prosesində 30 il biz mərhələli paket və digərləri danışıqlar üslubunda həmin orada yaşayan ermənilərə müəyyən bir status verilməsi ilə bağlı müzakirələr gedirdisə, 44 günlük müharibədən sonra isə bu məsələnin hamısı fiyaskoya uğradı, çox şükürlər olsun ki, və bu günləri onların reinteqrasiya prosesi başlanıb artıq. Və bu reinteqrasiya prosesində əgər Azərbaycan hökuməti kifayət qədər onlara bərabər hüquqlar verirsə və onlar həmin hüquqları Azərbaycan bayrağı altında yaşamağı, ən azından bu bir şərəfdir, bunu da bilməlidirlər onlar, baxsınlar ki, Ermənistanda yaşayan erməni əhalisinin vəziyyətinə və Azərbaycanda yaşayan insanların çox millətliliyin vəziyyətinə baxsınlar. Ondan sonra anlaşıla bilər ki, Azərbaycan bayrağı altında yaşamaq və həmçinin də fəaliyyət göstərmək daha münasibdir. Biz Qarabağ ermənilərinə dialoqa dəvət etdik və onları Bakıya da dəvət elədik. Elə bununla bağlı Azərbaycan prezidenti də xüsusilə vurğuladı, amma üçüncü növbət şans olmayacaq dedi. Sizcə bu dövlət başçısı bu kontekstdən çıxışını nəzərə alsaq, Bakı-Xankəndi dialoqu bundan sonra hansı formatda olacaq? Dialoq məsələsinə gəldikdə Bakıdan, yəni Azərbaycan hökumətindən kifayət qədər böyük təkliflər var. Bu bir. İkinci bir məsələ, addımlar var ki, bu insanlar bir masa arxasında əyləşsinlər. Bəli, bizim hökumətin bir qrup nümayəndəsi Xankəndidə onlarla görüş keçirdi və s. Amma burada nəzərə alınmalıdır ki, Ermənistan hökuməti və həmçində beynəlxalq ictimaiyyət Qarabağ icması, Qarabağın erməni icması deyəndə kimi nəzərdə tutur? Azərbaycan hökumətinin Qarabağ icması deyəndə kimi nəzərdə tutur? Biz əhali ilə işləyirik, onlar isə qondarma respublikanın rəsmiləri ilə işləyirlər. Necə ki, dünənki prezidentin çıxışında da deyildiyi kimi, onların taleyi ilə bağlı artıq beynəlxalq ictimaiyyət Azərbaycana müəyyən bir təzyiqlər, təsirlər göstərmək istəyir, amma bizim şərtimiz dəyişilməzdir. Əgər 30 il ərzində müəyyən bir siyasi qurum, dırnaqarası siyasi qurum qurulubsa və o Azərbaycana qarşı kifayət qədər böyük təhdidlər həyata keçiribsə, o təhdidlərin qarşısını ancaq və ancaq polis, məhkəmə, ədalət və digər məsələlərlə həllini tapmalıdır. Amma onlara amnistiyanın verilməsi və yaxud da ki, əff edilməsi hansı şərtlərləndir? Dünən cənab prezident bunu dedi. Ən əsas dediyi sualda məsələ bundan ibarət ki, icma olaraq kimi götürmək lazımdır? Azərbaycan hökuməti Qarabağda
Qarabağda yaşayan erməni icmasının özü ilə əlaqələr qurur və onların da dəvəti Azərbaycana iki dəfə olub, onlar gəlməyiblər, orada da böyük bir siyasi səbəblər var. Üçüncü bir görüşün olub olmaması əlbəttə ki, dünən cavab verildi buna. Hər bir məsələdə səbir kəsası deyilən bir anlayış var, onu daşınmaq olmaz.